Və üçüncü əlamət vaxtının xəsis olan adamı. Vaxtına xəsisdir. Adam vaxtını qorumaq istəyir. Vaxtını itirəndə elə bir ki, nəyisə itirir, malını itirir. Bu da deyir, yəni, o vaxtına olan hərisliyinə görədir ki, vaxtını zayi keçirtmək, boş keçirtmək istəmir. Əgər hər hansı bir dəqiqələri, hansısa bir vaxtı faydasız, zikirsiz, boş-boşuna keçərsə, nə edir? O deyir, üzülür. Çalışır ki, daim vaxtını qorusun, boş-boş işlərə zayi eləməsin. Çünki deyir, insan nə qədər ki, vaxtını itirir, nə vaxt ki, vaxtından bir şeylər itirir, əslində o xeyirlərini itirir, xeyrini itirir. O, bəzi insanlar var, deyir, gedək biraz vaxt öldürək. Sən vaxt öldürmürsən, sən özvü öldürürsən, sən xeyrivi öldürürsən, sən ahirət qazancıvı öldürürsən. Xüsusilə də deyir, gənclik vaxtı, gənclik zamanı. Və burada nə var? Yəni, həmən o vaxtları itirməkdən çəkindirmək var. Və bu, pis bir əlamətdir. Pis bir əlamətdir. Vaxtını zayi etmək, boş-boş mənasız işlərdə vaxtı keçirmək nədir? Pis bir əlamətdir. Ona görə insan çalışmalıdır ki, vaxtını qorusun. Vaxtını dəyərləndirsin. Xeyirli işlərdə sərf etsin vaxtını. Və deməli, qulun qəlbinin salamatlığının, sağlamlığının əlamətlərindən biri nədir? Zayi etdiyi vaxta görə üzülməsi və yaxud da ki, vaxtını zayi etmək istəməməsi. Hərisdir. Hərislik eləyir ki, vaxtımı boşa keçirməyim. Və burada söhbət hansı haramlardan getmir ha? Hər hansı boş işlərdən gedir. Boş, yəni nə günah var, nə savab var, boş-boş işlər. Bunu buralarda vaxtını keçirmək istəmir. Qaldı ki, hələ haram işlər olsun. Qeybət olsun, nəmmamlıq olsun, lağlağa olsun, istihsa etmək olsun kiməsə və s. Vaxtını bu cür şeylərlə keçirir. Səsəblə sən Allah spontan sənə vaxt verib, onun yarısını yatırsan, geri qalanının yarısını yiyib içirsən, bir qırıq sənə qalan 1-2 saat vaxt qalır, onu da lağlağı da keçirirsən. Zarafatlar, lağlağı, demək, gümək, boş-boş şeylər, əyləncə, oyun əyləncə. Sən elə bir ki, bu dünyanın gerçəkliyini neynədin? Nə var onu elə dünyanın gerçəkləşdirirsən də, dünyanı gerçəkləşdirirsən. Dünya nədir? Oyun əyləncədən başqa bir şey deyil. Sən də anca onu eləyirsən. Dünyaya tam uyğun hərəkətlər eləyirsən. Lağlağa, istehsa, oyun oyuncaq. Biraz da hələ bunlar olsa yenə bir deyək ki, biraz yüngüldür. Biraz da artırırsan, başlasan qeybətə. Başlayırsan, ələ salırsan kimisə. Başlayırsan, kimisi təhqir eləyirsən. Nəmmamlıq eləyirsən və s. Allah qorusun. İstehsa eləyirsən, möminin qəlbini qırırsan, pis əxlaq göstərirsən, pis nümunə olursan və s. Bax, bunlar nədir? Qəlbin körlanmasının əlamətlərindən nədir, qardaşlar? Əksi isə salamat qəlbin əlamətlərindəndir. Allah subhanahu taaladan dilərəm ki, bizlərin qəlblərini salamat olanlardan etsin. Qəlblərimizi islah eləməyə bizlərə müvəffəq eləsin. Və bunları biz öyrənirik ki, qardaşlar, məlumat toplamaq üçün yox, çox bilmək üçün yox. Öyrənirik ki, özümüzü düzəldək. Müalicə eləyək özümüzü. Qəlblərimizi müalicə eləyək. Qəlbdən başlayır hər bir şey. Oradadır kökü. İmanın da qəlbi oradadır, küfrün də qəlbi oradadır, nifaqın da qəlbi oradadır, sevginin də qəlbi, hamısı oradadır. Ona görə oradan keçirik, oradan danışırıq. Kimlər üçünsə yox, kiməsə qiymət vermək üçün yox. Özümüzü islah etmək üçün, özümüzü dəyərləndirmək üçün. Çünki biz nə yerdəyik? Halımız nədir? Biz bu sadalanan hədislərdə, ayələrdə, alimlərin, Rəbbani alimlərin sözlərində bizim yerimiz hardadır? Onların gözündə biz hardayıq? Və dördüncü əlamət, qardaşlar, insanın himməsi, məqsədi bir olur. O da Allahın razılığını qazanmaq. Allah üçün olur hər şeyi. Digərlərini isə nə edir? Tərk eləyir. Ancaq işi Allahın razılığını qazanmaqdır. Allah üçün əməl eləyir. Və Müsnəddə və başqalarında gəlib ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurur. Mən kənə həmmuhul əxirətə cəmə Allahu şəmləh və cəalə ğinəhu fi qalbihi və ətəthü dünyə və hiyə rağimə. Kimin deyir məqsədi, himməsi, dərdi, qayğısı, biz deyirik dərdi səri, dərdi səri
Ahiret olarsa Allah onun deyir bütün işlerini cəm eləyər, toparlayar. Bütün işlerini səhmana salar. Və zənginliyi onun qəlbində edər. Dünyada deyir istəmədiyi halda ona gələr. Və bunun əksi də əksidir. Burada sadəcə bir hissəsini verib. Əksi də əksidir. Kimin həmmi dünya olarsa Allah onun işini dağıdar. Cəm eləyə bilməz bir yerə. Onun işini alt üst eləyər. Kasıplığı onun gözünün qarşısında eləyər. Və dünyadan da ancaq ona o yazılan gələr. Başqa işlə. Elə həmişə kasıplıq qorxusu ilə yaşayar. Acı çəkər. Beşinci əlamət qəlbin səhihliyinin, doğruluğunun beşinci əlaməti odur ki, insan sözlərinin və əməllərinin doğruluğuna niyyətində olan ixlasa diqqət eləyər. Çalışar ki, ixlaslı olsun. Sözlərində, əməllərində və niyyətində. Çalışar ki, bütün əməli Allah üçün olsun. Etdiyi əməllər ancaq Allah üzü xatirinə olsun. Bu nədir? Qəlbin salamatlığının əlamətlərindəndir. Beşincisi. Yəni, ixlasa fikir verir. Çalışır ki, ixlaslı olsun. Az olsa da ixlaslı olsun. Allah üçün olsun. Altıncısı isə ta'zimussaləh. Namazı əzəmətləşdirmək. Namazın qədrini bilmək. Onun məkanını, yerini dərk etmək. Namaza riayət etmək. Və namaza gələrkən, namaz qılarkən sevinmək. Təsəvvürlə, namazın vaxtı girəndə insan sevinir. Namaza görə sevinir. Və onu gözəl bir şəkildə ona yönəlir. Və namazın vaxtı girdikdə sevinir və namaza girdikdə bir rahatlıq tapır. Sanki bir neymətə daxil olur və qəlbi sevinclə dolur. Və necə ki, deyir, bax, Peyğəmbər sallallahu aleyhi və səlləm hədisdə buyurur ki, Ərihnə bis saləti, ya Bilal. Ey Bilal, deyir, bizi namazla rahatlat. Ey Bilal, bizi namazla rahatlat. Yəni, dur, namazın vaxtı girib, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, dur, iqamə ver, əzan ver, iqamə ver, namazı qılaq və rahatlayaq, bizi rahatlat, deyir. Və başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Cü'ilət qurrətu ayni fis salə. Mənim, deyir, gözümün sevinci namazda edildi. Yəni, namaz mənim gözümün sevincidir. Sevinir, yəni, mənim gözlərim namaz üçün. Yəni, insan namaza necə girir? Belə olanda bir sevinclə, bir rahatlıqla, bir tövbəkar bir qəlblə, itaətkar bir qəlblə, xuşulu bir qəlblə Rəbbinə qarşı. Və belə olanda, belə halda insan namaza daxil olanda, deyir, onun, deyir, bütün o dünya məşğuliyyətləri, dünya qəmləri, dünya dərdləri, işləri hamısı deyir sanki çəkilib gedir, uzaqlaşır ondan. O da deyir, nə edir? Namazına yönəlir, Rəbbinə yönəlir və mutmain olur, qəlbi rahatlayır. Bu iki sinif arasında deyir fərq. Birinci budur ki, namazla sevinir, namazla rahatlayır. Bu adam deyir, namazdan ayrılanda qəlbi sıxılır. Namazdan ayrılanda. Çünki o namaz nədir? Onun qəlbinin sevincidir, gözlərinin sevincidir. İkincisi isə namaza girəndə sıxılır. Namaza girəndə sıxılır ki, görüm nə vaxt qutaracaq, nə vaxt bitəcək, nə vaxt rahatlayacam namazdan. Sanki deyir, o namaz onun belində bir ağır yük kimidir. Belində bir yük kimidir ki, ondan qurtulacağını anı gözləyir ki, nə vaxt qurtulacam. Bax, bu iki qəlb arasındakı fərqdir. Sağlam qəlbin əlaməti odur ki, o namazda rahatlayır. Namazda darıxmır, sıxılmır. Namazın bitməsini istəmir. Namaz bitən kimi onun sıxıntısı onda başlayır. Namaz bitən kimi başlayır. Namaz başlayan kimi əksinə sıxıntısı gedir. Amma digər xəstə qəlbin əlaməti odur ki, namaz başlayan kimi sıxıntısı başlayır. Bir an öncə namazın qurtarmasını və sanki belində ağır o yük olan o yükü boşaltmaq istəyir. Və beləcə deyir, namaz özü özlüyündə bir mizan, bir tərəzi kimidir. İnsan özünə qiymət vermək istəyirsə, hər kəsdən, hər şeydən qabaq birinci özümüzə qiymət verməliyik də. Düzdürmü? Özünə qiymət verərkən ən birinci namazın sənin üçün bir mizandır. Və bu namaz insanın özünə qiymət verməsi üçün bir nədir? Bir mizandır. Və bununla kifayətlənirik, qardaşlar.
İnşallah bu mövzunun davamı gələcək. Və bununla kifayətlənirik. Allah Subhanahu taala bizə eşidib faydalanlardan etsin. Allah Subhanahu taala bizlərin qəlbini islah etsin. Allah Subhanahu taala bizlərin qəlbini saf, təmiz və Allahın sevdiyi, Allaha xoş olan qəlblərdən etsin. Hansı ki orada ancaq Allahın sevgisi, Allaha təqva və ixlas cəmi olur. O qəlb, o qazanlardan, o qəlblərdən olsun bizim qəlbimiz. Allahumma amin. Və subhanəkə Allahumma hamdik. Əşhədu ən la ilahə illə ənt. Əstəğfiruka və tubu ilayk.